Nuruzu şəhid olaraq son videomuzu çəkək. Müvəffəqiyyətsiz yerinə yetirdiyimiz tapışığımız olmadı. Düşmən ağır itki verdi, Qubadlı istiqamətində geri çəkilməyə başladı və biz də onların arxasınca qasa-qasa irəliləməyə başladıq. Qubadlının girişində xaç var. Düz xaça qədər gəldi, düzündən o xaça durmaşdım. Durmaşdım, qalxdım, xaça bağladım bayrağı. Qubadlını aldıq. Dedim, şəhadət deyəsən mənə də vurdu. Deyəsən, şəhadət zirvəsində yüksəlirəm. Heç kəsə xəbər verəmədim ki, yaralıyam, döyüşə davam edir. Əlim çəkədə hazır gözləyirəm, kimsə gəlsə, bizimkindən olmasa çəkəcəm. Bu vəziyyətdə gözləyirdim, gördüm, qaraltı gəlir. Yoxlama üçün bizim parol vardı. Parol dedim. İkinci SAT qrupunun komandıydı. Bizi də SAT üstlənətləri olaraq cəlb edirlər bu müharibəyə. Verilən tapışıqları alın açıq icra elədik. Hər kəsin gözündə bir sevinc vardı ki, artıq biz gedirik, biz öz qüdrətimizi göstərəcəyik, biz axır ki, neçə illərdir bizdən gözlənilərini əldə edib öz xalqımıza bəxş eləyəcəyik. Deyə-deyə, gülə-gülə, belə deyək, həqiqətən gülüş içində, əylənə-əylənə oturduq maşınlara biz irəlilədik öncə apıya. Hələ müvəffəqiyyətsiz yerinə yetirdiyimiz tapışığımız olmadı. Ha, onlar bizim vahiməni görəndə, onlar bizi görəndə vahiməyə düşürlər o heç. Bizim vahiməli səsimizi, atış qüvvəmizi, bir mərmi, bir hədəf prinsipini irəli salaraq biz irəliyirdik. Onlar artıq görürlər ki, bir atış açıldı və bir nəfər onlardan yerə yıxıldı, deyirlər, aha, gəldilər. Əcəl gəlir. Artıq bilirdilər ki, canavarlar gəlib, yəni xalq dilindən desə qara maskalılar gəlib, xetelər gəlib. Biz tapışığı icra edirdik, gecəni qalırdıq orada, düşmən arxasına keçirdik, lazımi fəaliyyətlərimizi icra edirdik. Daha sonra, artıq tapışığı icra olunandan sonra biz gəlirdilər, dəyişirdik. SAT sənətləri Füzuli istiqamətində döyüşdü, Cəbrayildə döyüşdü, Zəngilanda döyüşdü, Qubadlıda döyüşdü, Xocavənddə döyüşdü və mən Xocavənddə ağır yaralandığından sonra çıxdım. Bizim ağır iki istiqamətimiz oldu. Biri Cəbrayil, Soltanlı istiqamət, bir də Qubadlı şəhərinin alınması. Qubadlı şəhəri haradasa 4 günə təqribən, 4-5 gün ərzində Qubadlı şəhərini tam aldıq. Ən pis halda bir günə 2-3 kənd alaraq irəlilədik. Hər günə 7-8 kənd aldıq və Cəbrayilə tam təmiz götürdük. 50-yə yaxın bəlkə də kənd keçmişik. Amma çox olar ki, az olmaz. Yəni, istiqamət baxımından, Cəbrayil istiqamətində. İlk Cəbrayil istiqamətində yaralandım. Bıçağımı çıxartdım. Tarildi gəldi oradan, Güngül çıxartdı. Döyüşə davam elədik. Sarıq da qoymadıq. Bizim olduğumuz yer dağlıq idi. Onlarki də dağlıq idi. Sadəcə onlar düzəndən qalxırlar dağa. Bizimki tam dağlıq idi. Yəni, qarşımız da dağ idi. Düşmən bizi özünə qədər çəkdi. Bizi açıq-açıq irəlilədi və düşmən artıq hiss elədim ki, xətt boyu yığılır. Çünki atış artıq cinahlara doğru yayılmağa başlayırdı. Biz də onlardan fərqli dedim ki, gəl bunları aladaq. Sanki geri çəkirmiş kimi bir mövqə yaradaq. Mən, Gizir Cəbrayil Tariyev, bir də Kazım, Pekaşnik, qaldıq səngərdə, valın içində. Digərlərinə valı aşıb geriyə doğru qaçmalarını söylədim. Gəl ki, valı aşırlar və anam tapışığı valı aşıb, arxadan çevrəlib, bir də qarşıdan gəlmək idi. Düşməyəndən sadəcə belə görüntü yarandı ki, biz geri çəkilir. Üçümüz qaldıq səngərin içində. Mən tapışığı verəndən sonra qrup geri çəkildi. Geri çəkilmədi, sadəcə geri çəkilmə görkəmi yaratdı. Valı aşdılar, arxa tərəfdən çevriləməyə başladılar düşməni. Düşmən də artıq bizim bu fəaliyyətimizi, aldandı bizim bu fəaliyyətimizi və irəliləmə başladı. İrəliləyən kimi artıq bizə bir 50 metri qalmış şok ateş verdi. Düşmən canlı qüvvəsi məhv oldu. Bizim qərəgə rəisi, adını da deyəcəm, İbrahimov Xalid. İbrahimov Xalid bizlə bir döyüşürdü. Bizim Qubadlı istiqamətdə gedən döyüşdə də o bizlə bir gəlmişdi. Qubadlıya haradasa qalmışdı 7 kilometr. Bizim sağ dağda snayperlər mövqə tutmuşdu. Sol dağda Ermənistanla sərhəd dedi və erməni qüvvələri var idi orada. Biz də kiçik təpələrin üzərində idik. Bizim qarşımıza da sol cinahımızdan yol keçirdi. Qubadlıya gedən yol. Qubadlı demək olar ki, görünürdü. Demək olar ki, yox, açıq gözlə görünürdü. Dedi, qədim Türk, qədim Turan taktiyi ilə irəliyək. Aypara ilə irəlilədik. Bizim mövqəyin qarşısında düşmən
200-250 metr məsafədə idi. Atəş altındaydı. Gizir Mirzəyevrov yaralandı. Qolundan vurdular onu. Gördü ki, artıq irəliyə bilməyəcəyi. Çünki bir nəfər də daha yaralı versək, döyüş qüvvəsi tam düşmüş olardı. Demək olar ki, bizim bir fərdin göstərdiyi qabiliyyət demək olar ki, düşmənin 100 əskəri idi. Yəni, bir dənə azalmanın sanki düşmənin 100 dənə adam gəlirdi. Ona görə dedim, yaralı vermədən, şəhid vermədən buranı almaq lazımdır. İki pulmiyotçunu, bir snayperi saxladım bizim o mövqeydə. Başladılar ateş açmağa fərqli-fərqli mövqelərdən. Sanki biz hələ də oradayıq. Biz düşdüyü ölü sahələrdən istifadə edə-elə düşmənə maksimum yaxınlaşdıq və ani baskından, şok ateşdən düşmənin həmin səngərini darmadağın elədi. Qaçanlar düşdülər yola, yol istiqamətindən qaçmağa başladılar. O yol istiqamətində digər ehtiyatda saxladım. O ikinci PKK tip başladı ateşi tutmağa. Düşmən ağır itki verdi. Qubadlı istiqamətində geri çəkilməyə başladı və biz də onların arxasınca qaça-qaça irəliləməyə başladıq. Yəni mövqe tutub ateş açmırdıq. Hərəkətdən onlar geri çəkilmə əməliyyatı edirlər, biz baskın əməliyyatı edirlər. Axıra qədər gedirdik. Düşmən bəlkə də zənn elədi ki, yəni bizim qüvvəmiz fərd olaraq o qədər çoxdur ki, biz yəni qaça-qaça irəliləyirik, mövqədən də atəş açırlar. Yəni yəqin ki, bir 100 nəfər mövqədən atəş açır, bizi vurur. Bir 100 nəfər də belə baskın şəklində irəliləyir ki, biz yəni mövqə tutmadan qaça-qaça irəliləyirik onların üstünə. Onlar da düz Qubadlı şəhərinin içinə qədər geri çəkildilər. Ata-ata, biz də öz silahlarımızdan ata-ata onların arxasına getdik. Qubadlının girişində xaç var. Düz xaça qədər gəldi, saat hardasa 18-19 ərəfələrdir, mən belə fərqindəyim. Deyəsən, elə idi. Hava artıq qaralırdı. Alatoranlıq düşmüşdü, göz artıq ərazini tam seçmirdi. Düşmənin oradan maşınlara mindiyini gördük. Minirdilər qaçmaq üçün. O maşınlara atəşə tutduq, onlar da bizə atəşə tutdular. O əsnada düşmən yenə də ayağımdan yaraladı mənə, amma yıxılmadım, elə irəlilədim. Gəldi, çatdı xaçın yanına qədər. Biz xaçın yanına çatanda şəhərin girişini artıq ələ keçirdi. Məruzə elədi, bizim zirəhli texnikada gəldi, girdi, artıq şəhər boş idi. Gəldi, girdi, şəhər yoxladı, artıq şəhər boşalmışdı. Yəni, onlar baskını gördülər, şəhərin yarısını, girişini və girişində də hərbi hissə vardı. Şəhərin girişində hərbi hissə vardı. Xaçdan sonra gedirdi hərbi hissə. Hərbi hissəni götürdük, artıq düşmən geri çəkildi. Çünki düşmən artıq orada şəhər döyüş aparmaq iqtidarında deyildi. Çünki bizim sağ bölməmiz dağı üzərindən getmişdi. Sol bölməmiz də öz mövqeyini ələ keçirib irəliləmişdi. Biz də artıq düşmən orada pusquya düşəcəkdi. Mühasirə düşəcəkdi, ona görə çıxdı getdi. Qalxdım xaça, üzərimdəki yükü də soymadım. Sadəcə arxadakı çantamı qoydum, silahı aldım arxa vəziyyətə. Düzünə o xaça durmaşdım. Durmaşdım, qalxdım, xaça bağladım bayrağı. Elə xaçın üzərində də gözlədim. Əlində silah. Mən sanki orada mövqə aldım. Qubadlını aldıq. Axşam saat mənim 7-8-in yarısıdırsa. Qubadlıdakı orada heykəl. Xaçın üstünə Azərbaycan bayrağı. Qarabağ bizimdir. Buradan Əliyev Vasif, Mirzəyev Rauf, Məmmədov Vüsal, Nəcəyov Fuad qisasıb aldıq. O vaxt topuğumdan bir daha sağ ayağımdan yaralı idim. Bir də başımdan da güllə yarası almışdım. Kaskanı dəlmişdi o yara bu nahiyədən. Sümüyümdə dayanmışdı. Kəlləbəyin travması almışdım. Burnumdan qan açılmışdı onda. Ümumi döyüş ərzində 5 güllə yarası almışdım. Ondan sonra kamikaze ləqəbi qoymuşlar mənə. Mən xaçın qarşısında qarşıladım bölmələrimizi. Məruz elədim ki, artıq şəhər boşdur. Demək yoldaşlar, dünənki tarixdə saat 18:27-də artıq gördüyünüz şəxsiyyətlə birlikdə Qubadlı rayonu işğaldan azad olunub və bir nəfər yaralanıb verilərək qrup şəklində bu qələbəni əldə etdik. Hər birinizə çox sağ olun. Uğurlarımız daha da bolsun. İnşallah Qarabağ məqsədimiz, hədəfimiz artıq Allah qoysa Qarabağ. Bütün hər bir kəsə can sağlıq, bütün şəhidlərimizə, uca zirvə, yerdə qalan yaralılarımıza Allahdan şəfa diləyir. Amin inşallah. Eşq olsun, eşq olsun ordumuza. Bir də kimi sözü var, davam olunsun.
Dönenler bu gördüğünüz dağlarda. Sözün üstünde söyleme söz diye. Akay'da orada burada dövüşler gelirdi. Biz Qubadlını aldık. Daha sonra gittik Xocavənd istiqamətinə. Xocavənd istiqamətində ərazi reliefi dağlıq idi və şəhərə demək olar ki 5 kilometr qalmışdı. Artıq şəhər görünürdü. O ərazidə düşmənin çox qüvvəsi var idi. Ona görə biz iki qrup birləşdi. Dedi ki, yarmanı bir yerdə eləyək. Basaq sonra yarandan sonra öz istiqamətlərimizə keçək. Biz iki qrup birləşəndə oradan bizi ağır atış altına saldılar. Sniper fəaliyyəti başladı. O təpəni əldə saxlamaq lazımdır. Yəni belə deyək, ərazi elə idi ki, o hakim yüksəliyi o təpə idi. O təpəni əldə saxlamaqla döyüşü çox irəlilətmək olardı. O təpəni əldən versək, ondan qarşıya və ondan sağa, ondan sola geri bizə geri çəkilmək yoxdur. Ya ondan qarşıya, ondan sağa, ya ondan sola mövqə tutsaq düzgün olmayacaqdı. Döyüşdə itkimiz ola bilərdi. Ona görə qərar aldıq ki, düşməsin öz snayperlərimizi yerləşdirək üst tərəfə. Özümüz düşək aşağıdan, yenə də aypara formasında irəliləyək, düşmənin həmin o qüvvəsi bol olan istiqamətlə yanından hücum eləyək, oranı alaq. Qrupun şəxsiyyətinə dedim, düşün aşağı. Onlara bildirmədim ki, kimsə qalmalıdır burada. Yəni çünki onun mütləq qalmalıydı ki, o təpəni saxlayaq, snayperlər də üstə idi. Çünki snayperləri orada qoyub, digər bölmələrdə aşağı düşüb, ortada əlaqə olmadan alınmaz. Yəni bir-birimizdən əlaqəmiz olmalıydı. Ona görə mən ortada qaldım ki, həm məndən əlavə digər zabitlər də vardı orada. Elə qərara gəldi. Qaldı ki, onları koordinativ şəkildə idarə edə bilək. Onlar düşdü. Daha sonra məni ayağımdan, arxa tərəfindən güllə ilə vurdular. Bizim paltarda yaranı, qan axmanı saxlamaq üçün müəyyən üsullar var. Ondan çəkirsiniz. O qanı sıxır, arteriyanı sıxır oradan, qan axma dayanır. Sağ əlimlə çəkdim ayağımı qan axmağa saxlamağa. Bu nahiyyədən güllə ilə vurdular. Güllə buradan çıxdı. Artıq gördüm, sağ ayağım, sağ qolum işləmir. Dedim, aha, şəhadət deyəsən mənə də vurdu. Deyəsən, şəhadət zirvəsində yüksəlirəm. Heç kəsə xəbər eləmədim ki, yaralıyam, döyüşə davam edək. Ki, olacaqsa tapışığı icra eləyək. Sağ qalaramsa min şükür, şəhid olaramsa ondan daha şükür. Onda artıq qrup öz tapışığını icra elədi, aşağı tərəfdən qalxdı, yuxarıya qalxırdılar ki, yenə də həmişə kimi güllənin birini vurdular, kaskaya dəydi. Yenə də vura bilmədilər başdan. Onlar tank vurdu məni axırda. Bizdə sağ cinahda oradan bir tank vardı, o qalxırdı, vururdu, geri çəkilirdi. O zərbəni biz görə bilmirdik, hardan gəlir. Sol cinah erməni idi, önümüz erməni idi, sağımız erməni idi. Biz basmışdıq, yarma əməliyyat eləmişdik, girmişdik içəri və o təpəni saxlamışdıq. O təpə elə yerdə idi ki, onlar o təpəyə hücum eləyə bilmirdilər. Biz də irəli hücum eləmək üçün daha çox qüvvə lazım idi. Geri çəkilmək ki, ola bilməzdi. Onlar da sol cinahdan mənim tankdan vurdular. Bir anlıq səsini axıncı bir saniyəsini eşitirsiniz belə. Partlayış səsini. Bir gözümü açanda havada olduğumu hiss elədim. Gözümü yumdum açanda ətraf qaranlıq idi. Amma üstünün qaralısı, yəni özümdən getməmişdim. Sadəcə yerə zərblə dəydim. Olduğum mövqədən harasa 7-6 metr havada yer dəyişmişdim. Dəydim yerə. İlk öncə axtardım görüm mənim silahımanı. Çünki adamın döyüşdə ən yaxını onun silahıdır. Dedim, üzərində qumbara var idi. Ondan rahat edim ki, kimsə mənə əsir alsa. Qumbarını elə yerləşdirmişdi ki, qrup şəkildə. Biz onun çəkasını, yəni halqasını çəkəndə partlayış bizi də ətrafımızdakilərdə məhv edə biləcək səviyyədə idi. Ona görə birinci, mən silahımı axtardım ki, mənim yanıma gələnə qədər kimisə vura bilim. Daha çox düşmən öldürmə. Axı, nəfəs alıram, mən hələ getməmişim özümdə. Baxdım, silahım yanında idi. Belə qolumu biraz qaldırmaq istəyirdim. Gördüm, üzümə nəyəsə vurur. Arteriyam cırılmışdı, qan üzümə vururdu. Mənim də tip çantam sağ tərəfdə idi. Yəni, onu çatdıra bilmirdim. Qolum da yanaq idi. O ərəfədə artıq, dedim, heç kəs çağırmadım. Dedim, daha bunun o yüzü yoxdur. Yaralanmışam, gedirəm. Qan da üzə vurursa, bitdi. Əlim çəkədə hazır gözləyirəm. Kimsə gəlsə,
bizimkindən olmasa çəkəcəm. Bu vəziyyətdə gözləyirdim, gördüm qaraltı gəlir. Yoxlamaq üçün bizim parol vardı. Parol dedim, Taril dedi mənəm, dedim mən gəl. Gəldi, pramidolu götürdü, ağrı kəsici pramidolu vurdu. Ayıq idim, yəni zehnim yerindeydi. İcra eləməyə tapşığı Cəbir Əliyev Tariyə ötürdüm. Qrupdakı qədəmli Hacı Kazımı ötürdüm. Qrupu bir-birinə əmanət elədim. Dedim, bu təpə bizimdir, qrupun təpəsidir, buradan çıxdı yoxdur. Dedim, çıxdıq. Xəstəxanadan komaya, mən qan itkisindən falan biraz vəziyyət ağır oldu. Komadan ayrılandan sonra öyrəndim ki, şeydir, qrup o təpəni alıb və düş şəhərə qədər irəliyib. Ağırda Ali Başkomandanın tapışığı ilə, ateşkəs qərarı ilə bizim qrup dayandı. Yoxsa şəhərdə götürmüşdü. Qrup şəklində də heyfsləndi ki, bizim qrupda heç birimizə şəhidlik nəsib olmadı. Mən istəyərdim sağalım və öz qrupumun başına qayıdım. Sağalmasa da yenə də öz fəaliyyətimi dövlət harda buyursa, harda göstərsə, orada da davam elətdirəcəm. Öz dövlətimə xidmət edəcəm. Bir çox dövlətlər bizim müharibə dövründə bizə qarşı durdular, bizə öz maneələrini törətməyə çalışdılar, amma Cənab Ali Başkomandan onların qarşısında qətiyyətlə durdu. Biz cəbhədə, mülkü əhali arxa cəbhədə, sosial media öz mövqeyində, biz öz mövqeyimizdə, hər kəs öz mövqeyində qətiyyətlə dayandı. Öz üzərinə düşən tapışığı bir olduq və icra elədik. Bu tək döyüşən qrupun, döyüşən bölmənin şücaəti deyildi. Bu bütün xalqın şücaəti idi. Bütün xalq cəm oldu bu müharibə. Əsasdır ki, bu müharibəni bizdən sonraki nəsil görməyəcək. Nə inədirsə biz çəkdik, artıq bizdən sonraki nəsil Qarabağın, Azərbaycanın çiçəklənməsi üçün xidmət eləməlidir. Artıq daha böyük zəfərlərlə, daha böyük inkişaf eləmiş Azərbaycanı növbəti nəsil ötürməlidir.